kanala abone olmalı ve bildirişler açmayı unutma. Oradan ne çıktı? Aha. Aha. Bu tapmacadır demeli. Yaxşı, yaxşı. Bağlayırıq onu. Düzə bildim təxmini. Yapışırıq. Məsafəni qısaltmaq üçün elə bil ki aradakı va belə. Vəsa. Qopar, orada gədələr dursun. Gədələrin beyni yoxdur. Gədələr olub kukla. Yəni kukla kimi idarə edir onları. O maskanı taxıb. Tak, buradan belə. Yenə deyirəm uşaqlar, o tak sözünü dilimdən heç cür çıxara bilmirəm. Ona görə də gördünüz ki, o sözü çox istifadə edirəm, mən qınamayın. Aha. Aha, aha, deməli buradan turba və adamlar görürəm, zombi kimi yeyən. Kuklalar da 100% onlar. Onlara kukla deyək də biz yani. Çünki o bir dəqiqə bilmirik onlar niyə elədi. Zombi deyirlər böyük ihtimal. Və yəqin ki, qaqaş, yəqin ki bunlar adamları belə aparırlar. Qaqaş da on, adamların arasında olub. Sonra vaxtında dərk elib ki, o poxu yeməməli idi. Oy. Onu gördü vaxtından əvvəl qaçıb onların əlindən. Ya da ki, qaqaş onların hansısa sirrini görüb, tap bilib də, yəni temanı. Ona görə qaçıb, ona görə də öldürmək istəyirlər onu. Düş görüm aşağı. Bəlkə biz də adamların arasına girib belə artist eləyək. Qız, oğlan, hər cinsdən var, hər boydan var. Qopar, davay, qopar, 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 qopar. Gəlin kömək eləyin, də uşaq əziyyət çəkir burada. Bəs eləyər, hə bəs eləyər. Aha, deməli buradan aşağı. Ox. Krisa gördüm. Bura davam eləyək görək nəsə var burada. Yox, yox imiş. Hələ fikirləşin ki parlaqlığı artırmışam, görmürəm orada nə var. Parlaqlığı artırmasaydım görün nə olardı. Aha. Vəso, bildim. Oranı görən kimi bildim ki o pilləkənlə pilləkən o tərəfə atmaq lazımdır. Eyb yox, okey. Bu nədir? Bura gedə bilirik. Yox, gedə bilmirik. Bu nədir? Aktiv elə. Oh! Nə? Söndür. Adamlar var, özü də hər yerdə. Bunun beynindən məftil gedir arası. Ha. Aha, çatdı. Çatdı. O robotlar adamları öldürür bu ehtimal. Ona görə biz aktiv eləm. Bu elə belə ümumi enerji verən düymədir. Biz bunu aktiv eləyirik. Buna bax, buna bax. Adamlara tok gedir. Biz bunu aktiv eləyirik. Gəl bunun arxasında gizlənirik. Bizi görməsin çünki o görsə çünki güllələyəcək bizə. Yox, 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 yox. Yaxşı qutardım, hə. Görmədilər. Bura nə zavodudur belə? Polad zavodu olar yəqin ki. Ya da ki, polad qayırma, nə bilim. Zavodun adı nə gedirsə də, yəni elə zavodların. Ay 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 qalx hala qalx. Oy. Bıy, ay üzr istəyirəm. Ay üzr istəyirəm. Bu nədir? Mən prosonlardan biriyəm. Dedim də artist eləyəcəyik. Aha. Aha, ləzzət elədi.
Qaqaşın məntiqi var. Buna bax, mənə nəzarət edirik, uğraş. Qırıl get. Heç palt eləmir ya, öz aramızdır. Qaqaş trolldur, trollun yekəsidir. Aha. Aha, o sarı sahaya girən hər kəs tullanmalıdır vaxtında. Aha, aydındır. Aha. Yaxşı qutardıq. Aha. Yox, üzr istəyirəm. Vaxtından əvvəl durdum. Getdim. Aa, buna qabağa dönüb arxaya dönə qaydılar ha. Özü içimə də soxub oynayıram. Maraqlı gəlir mənə. Düzmü elədim vəbşə? Düz elədim məncə. Adı kamera qırıl da, o boyda adam var. Niyə heç birinə baxmırsan, mənə baxsan? Yox! Ay, sənin ananı! Da yaxın idim da, yaxın idim. Aha, çaşdım ya, qabaqdakılar döndü. Mən də döndüm onlarla bir elə. Çox mənasız idi. Mən çaşdım necə? Aha. Ayda, nə maraqlıdır la. Çoxdan da belə oyunlar oynamıram əslində, ona görə mənə maraqlı gəlir. Ona görə sakit durmuşam, gözləyirəm görən nə olar. Özə susmuşam, birdən səsimiz adı eşidər. O robot. Vso, getdi robot. Getdi robot, hə, şükür, şükür. Qaqaş yaman bicdə. Uy, bilə, o nə səslərdir, la. Demək ki, bizə hansısa vəhşi üçün yem eləyirlər orada. İt dala bizə hürür özdə. Hə. Başa düşdüm. Ədi, sən də it qırıl da burdan. Maz gələdi o itdə. Hə, son moment santı qalmış. Aha. Poxa düşdük. Poxa düşdük, poxa düşdük. Ay, səni xırt. Boynumu qırdı ala. Yiyir ya, hələ uğraş. İtin başını allatmaq lazımmış. Və son saniyədə yenə tutdu. Deməli, itin orada başını allatmaq lazımdır əslində. Belə gəlirik biz. Bax belə. İkinci mərtəbəyə qalxırıq. Sonra təzdən bura qayıdırıq. Buradan belə eləyirik. İt təkərə düşür. İt gələnə qədər tullanırıq. Nədə? Oğraş. Aha. Belə eləyirik, aparırıq. Di, öl elə. Di, qal orada. Qaqaş bu arada haradan bilir bu insanları belə idarə eləmək olur. Mən əslində maraqlıdır bu temaları haradan öyrənim. Aha.
Buradan ara gedirik. Aha, bildim. Aa, bildim, bildim, bildim. Və mən təbii ki, səhv elədim. Bilirsiniz niyə? Mən bu yeşiyi bura qoyuramsa, bu tərəfə aparmalıyam bunu. Ki mən sonra o papağı sonra təzədən taxa bilim. Çünki bura biraz hündürdür. Düş, amıq, hə. Biraz deməli taxtanı irəli çəkirik bu qutunu. Ora açılır, ortadakı yol. Biz qayıdırıq ora, oradan çıxırıq, yenə təzədən başımıza taxırıq, o papağı oradan da gedirik. Buradan belə çıxırıq. Davay, getdi. Davay, yapar. Michael Jackson rəqsini oxşadı. Moonwalk. Buradan hara gedirik? Aha. Aha, burada dirənir. Yaxşı. Aha, orada bir dənə də maska var. Dayanı idarə edən. Yaxşı. Oy. Ay. Ay, nə pis oldu la. Ağlıma bir ideya gəldi. Bəlkə bu kuklanın başına taxaq o maskanı. Görəsən nə olar elə də? Ah, bir dənə əsdə çıxdı. Oğraşdı, bir dənə əsdə çıxdı. Özü pakovkadan təzə çıxdı ya, iPhone kimi, ona bax. Burası mənə maraqlıdır, bu tullana bilir ora. Hə, tullandı. Aya, ölmüşdüm hala. Gəl bunu götür. Bunu aparaq, davam eləyək, yolumuzdan davam eləyək. Yox, qəşək, pis deyil, kuklar hamısı pakovkadan çıxır təzə. Qeydiyyatlı zatdır. Bıraq. Nədir o? Sudur ora. Aha, başa düşdüm deyəsən. Başa düşdüm. Qaqaşı suya salmalıyıq. Burası biraz ortaya ataq. Biraz belə. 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 Yox! Aa, dəymədim, şükür ha. Yoxsa öldüm hala. Hay bilə, öldüm hala. Özə milçək kimi öldüm, ya, çox pis şəkildə öldüm. Gəl belə eləyək anda, gəl bunu belə eləyək. Belə. Biraz yaxın olsun girişə. At. Vəsio, həla, kaset görürəm yerdə. Biz suyun altında boğulub eləmirik ki, belə olanda. Bu nədir burada? Öldüm hala! Bıy. İncənəz dedim ki, görün boğulub eləmirəm ki, və boğuldum. Ağıllıyım da mən. Həlayam mən, super. Yaxşı, təzdən cəhd eləyək. Mənə elə gəlir ki, suyun altında nəsə ola bilər faydalı. Yumru şariklərdən falan da. Qalx yuxarı. Boğulub eləyərsən. Mənə lazım deyə bir də təzdən boğulmağın. Yaxşı, cəhənnəm olsun, heç şariklərə. Sujet xəttinə ümid edirəm ki, heç bir təsir olmur. Burası əsas məsələ, buradan hara getməliyik biz? Buradan çıxış, yuxarı qalxa bilmirik. Nəsə lazımdır üstünə çıxmaq üçün. Bu, yəqin bu tərəfədir. Qalxmaq, hə? Yox, bu tərəfə də qalxış yox uymuş. Uyla, kondisionerin yekəliyinə bağlı.
Burada bak bunu ben gördüm. Ola bilər ki bu nəsə faydalı bir şeydir. Ha, faydalı bir şeymiş. Qalx, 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 öldün ala. Qalx. Suya düşən kimi dibinə kimi gelir. Davay, gəl. Davay, sür bunu. Bunun üstünə çıxırıq, oradan da orada dırmaşırıq, gedirik, yolumuza davam edirik. Bu tərəfdən lazımdır eləmək bunu. İtələ, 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 fisyon. Buradan çıx. Buradan belə. Aha, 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 aha. Qalx buradan bura, buradan da bura. Fisyon, işığa, işığa doğru. Və qırmızı düymə. Təbii ki, basmamalıyıq, amma mən bastım. Peşman deyiləm. Suyu yuxarı qaldırdı. Aşağı saldı daha doğrusu suyu. Burada nəsə var maraqlı? Yox, yox. Deməli suyu burada. Bunu bassaq su qalxacaq. Hə, məlum məsələ. Akulalar falan yoxdur içində. Aha, bir dənə də taxta lazımdır bizə. Ki o məftildən tuta bilək. Daha doğrusu məftil nədir ala? Sepdən, zincirdən. Bu nədir belə? Aha, üstünə durub açıram. Nə məntiqliyəm mən? Nə var burada? Qəşək. Təzən qayıtdım eyni yerə, ha? Məqsəd. Məqsəd. Nəyə qalxmışdım, nəyə getdim? Bəlkə burada nəsə bir əşya var mən götürməli olduğum. Deyəm, bura açıqdır mən. Allah gözləyir, burada əşya var da. Bəlkə bunun üstündən çıxmaq lazımdır. Yoxsa yox. Suyun içindən təbii ki, tullanmaq olmur. Yaxşı, düşünək görə buranı eləmək olar burada. Bizə bir əşya lazımdır. Hansın ki, dartıb onun üstünə çıxa bilərik. Və ya, və ya. Yox, bəlkə zəncirə heç çıxmaq lazım deyil orada. Bəlkə zəncirə çıxmağa ehtiyac yoxdur orada. Yəni, bəlkə bizim məqsədimiz o zəncirdən yapışmaq deyil, zəncirin mırtaq o bilər ora baş qatmaq üçün. Yəni, elə bir ehtimal da var. Bəlkə hədəfə bura keçməkdir. Pisio da bildik. Əla. O zənciri ora soxuş qoyublar prosta. Ay, səni uğraş oyun. Ay, səni uğraş oyun. Bizə bura qalxmaq lazımdır ki, bu çamadan götürüb zəncirin yanına ikinci dəfə düşməliyik. Sandığı salırıq aşağı. Ki su qalxanda biz çıxmağa yerimiz olsun, zəncirin üstündə çıxmağa. Bunu qaldırırıq. Oradan da suyu qaldırırıq səviyyəsini. Fisio, vəssalam, həll olundu. Bu oğlanda məntiq cırır. Başa düşürsünüz. O məntiq cırır. Davay, qaldır suyu, qaldır. Qalx, tullanmamıq. Fisio, bu qədən bəsit. Bu qədən bəsit. Vəssalam, şüt tamam. Necə deyələr? Tak. Yenə tak. Aha. Oy, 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 oy. Uf, nə pis elədilər hala. Boynumdan vurdu o məftili.
bir yerdə durmamalısan, biraz irəli getməlisən. Çünki kölgə dəyişir. Kölgə bu tərəfə gedir, görürsünüz. Bucaq dəyişdiysə. Üçüncü dəfəyə tamamlayacaq məncə. Davay, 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 davay. Bir dəfə də gözləyə hər ehtimala qarşı. Uf, uf, yaxın idi, yaxın idi, yaxın idi, yaxın idi. Sözümü geri alam, klitkaya girmək lazım imiş. Aha, apasını temalar var burada. Bu mənə nətər tutdu burdan. Bu mənə necə tutdu və mən ondan necə qorunmalıyam? Aha, gördüm burada kölgəli yer var. Aa, turba. Turbanın kölgəsi. Baxın. Ay, sənin topuğumdan vurdum. Nə baba taparır, da artır yuxarı. Şo. Allah, ürəyim dayanmışdı az qala. Açılmır bura, yaxşı. Burada məktəbdir, globus falan görürəm. Məktəbə də oxşuyur. Aha. Üst tullandım, yox. Elə bildim, qarşı tərəfə tullanmaq lazımdır. Yox, sən demə qarşı tərəf yox. Buradan ara gedirik. Ooo, ala bu nədir, ala bu nəhəng dəmirlər nədir burada? Ooo, tramvay damıq o. Tramvay da deyil, metrodur. Mənə deyirəm, o nəhəng tikilər nədir? Tikililər. Metrodur nəhəng tikililər. Metronun arkaları da elə bil ki, yeraltı mağaralar mı deyəm, tunellər. Yeraltı tunellər aşmasın deyə xüsusi arkalar tikilir. Çox möhtəşəm qurğulardır, tikirlərdir. Yəni, insanlığın elə möhtəşəm şeyə... Oy, o nə dala, yadımdan çıxdı, nə deyirdim. Yəni, oy, belə itlər adam yiyir. İtlər adam yiyir. Oğraşdı, itlər adam yiyir. Əslində, mənim dörd... Nə oldu, dala? Demək ki, bura gəlirlər. Qobyan baxım. Nələr var burada? Yox, heç nə yox imiş. Suyun altında heç nə yox imiş. Və 100% deyirəm ki, sizə mən qalxacam, itlər orada olacaq. Dedim də, oğraşlar orada olacaq. Aha, bunların başını yenə qatmaq lazım deməli. Və dişi itlərdir. Buna baxın, siz diqqətlə baxsanız görəsiniz, dişi itlərdir. Dişi itlər daha tutağın olur. Xüsusi təlimlərə ehtiyac olmadan da yəni. Gəl, ay oğraş, gəl. Çinmək istəmirsən məndən? Gəl, çim. Oy, sənin ananı! Ha, oğraş üzə bilmir. Yoxsa üzə bilir. A, prosa biz ondan sürətliyik də yəni. Qaç, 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 koş, amıq, koş! Run, Forest, run! Ay, belə bir dənəsi də gəldi, eləmə. Ay, siz oğraşlar. Ay, siz oğraşlar.
gəlin. Di gəlin. Di gəlin. Ədət yıxılmada sən də oğraş köpəy oğlu oğraş. Aha, başa düşdüm. Qaç! Ay sənin ananı. Of, of, of qonaqlıq elədilər hala. Hala qonaqlıq elədilər. Bax bura çox çətin olacaq ha, bura çox çətin olacaq. Bura dəhşət çətin olacaq. Ay qaç amıq, qaç, qaç, qaç. Ay səni gördülər ey sırazı. Ay yox, yox onların yanına yox. Ay qaç, ay qaç, ay qaç, ay qaç, ay gəldilər, ay qaç. Görmüsən acdılar hamısı. Hamısı qancıq itlər, hamısı acdır, yığılıb bura. Bir dənəsi tez qaçdı, buna bax. Ə, tez qaç! Ay, bilə elə bir uşaqla bir yerdə ağac şey eləyirəm, taxta qoparıram oradan. Elə də həyəcanlandıram ki, bilə, tez gəlin, hala. Zayıb belədiz onuz da mən, gəlin. Gəlin, gəlin, biraz idman eləyin, faydalıdır sizə. Hə, vəsio keçdi yalla, hə, vəsio. Vəsio, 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 ay bilə, ay bilə, ay bilə, oradan keçə bilərlər onlar. İstəsələr, əziyyət çəksələr keçə bilərlər. Nəysə, gəl, yaxşı qutu. Ay, yox, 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 yox! O səsə eşitdiniz belə, şəp. Ay, şu, şu əsas odur ki, itləri keçdik. Ay yox, yox, da kötü üstə oturdu uşaq. Ya səbir, ya səbir, ya səbir.